Bütün ölkəni bürüyən işsizlik problemi vətəndaşların sosial durumunu daha da gəlizləşdirir. Astara rayon Ərcivan qəsəbə sakini Quliyev Tağı Xatəmoğlu da işsizlikdən şikayətlənir. Dəfələrlə Astara rayon icra hakimiyyətinə işlə bağlı müraciət etsə də, hələ də onun müraciətinə baxan olmayıb. İcra hakimiyyətində də mənim elə bir şikayətlərimə heç bir məhəl qoyulmur. Hal-hazırda Astara rayon... Yəni şikayət yəni işlə təmin olunmadı, olunmağımla bağlıdır. Yəni işlə məni təmin eləsinlər və yaxud mənə hardansa dövlət büdcəsindən məsəl üçün köməklik olunsun ki, onu qaytarmaq şərti ilə dövlətə müddət qoysun, bir kredit formasındakı pay torpaqlarımdan istifadə edim. Yəni fermerliyinə məşğul olum ki, dövlətin borcunu müəyyən qədərini, müəyyən vaxtda il ərzində təyin olunmuş qədər yəni qaytarmaq şərti ilə. Bütün bunlara baxmayaraq məni hər dəfə çağırırlar, deyirlər, burada ancaq Astara rayonunda icra hakimiyyətinin qohumları, dostları, tanışları, polis əməkdaşlarının qohum əqrəbaları, hətta Astara rayon Dövlət Gömrük Komitəsinin əməkdaşı məni dəfələrlə təqdir edib ki, yəni biz ürəyimiz istədiyini burada həyata keçiririk. Astara rayon Dövlət Gömrük Komitəsində Qadir Abiyev rəis mavinidir. Biz Abiyevlər nəslinə heç kim bata bilməzsən, hara gedirsən, şikayət edirsən elə 100 manata mən sənin şikayət ərizələrinin başını bağlayacağam. Mənim gözümün qabağında müharibə veteranını təqdir edib ki, orada elə sən ölməliydin Qarabağda. Quliyev Tağı sonda qazanc əldə etmək üçün İrandan siqaret gətirib satmaq qərarına gəlsə də, bu cəhdi də uğursuz alınıb. Belə ki, siqaretlərə gömrükdə elə gömrük işçiləri tərəfindən əl qoyulub. Mənim özümə şikayətlər əsasında, yəni şikayətlər eləməyə heç bir yerə. Sənə 5 blok siqaretə icra veririk gətirməyə. Rəis Mavini Qadir Abiyevin yanında İsrafil Ağayev olub, bir də İlham Məmmədov, Sultan Məmmədovun oğlu. Orada iştirakçı olub. Lakin onlar mənim heç bir yerdə işləmədiyimdən istifadə ediblər. Gətirdiyim siqareti alıb olublar ambara. Mənim əlimdən alıblar yəni bunu. Neçə blokdur? 5 blok siqareti. Yəni o 5 blokda 16 maddə o mənim üçün küllü müdür, mən heç bir yerdə işləmirəm. Sonda onu da deyək ki, qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.